falan koşuyorduk herhalde. Bir TV, herhalde bunu TV izlerdi. Stüdyoda Mahmut Atavruboğlu, her birinizi selamlayacağım. Hoş geldin Mahmut'dan inşallah. Bugün 26 Dekabr, için mi? 23. saat 16.00 yayınımız başlıyor inşallah. Allah nasip ederse dostlar bunu sona bırakacağız. İnşallah, inşallah. Mevzularımız da çoktu. Koşulacaklarımız da çoktu ve bugün bir konağımız da var. Konağımız Hürriyet ailesinden olan bir nəfərdir. İndi ailesi təhkilifdir artık. Nəsim bəy Şərəfanlı. Bugün Sabir Üstəfanlı müavinidir. Vətəndaş Əmrəli Partiyasında Nəsim bəyin bura gəliş səbəbi isə özü açıqlayacaqdır. Gördünüz, mənim bir iki veriliş ardarda Sabir bəyin fikirlərinə münasibət bildirməyim bir Sabir bəyin narahat edibdir. Əslində bu çox yaxşı bir şey eləməkdir. Mən buna sevindim aslında. Nəsim bəy deyən kimi bizə cavab haqqı tanıyın. Dedim, mən ala gözüm üstə. Nə vaxt gəlirsiniz, gəlin cavab haqqı tanıyam. Amma bir çox deputatlar, ümumiyyətlə məmurlar, bir çoxları var ki, deyilən sözləri ilə daşa deyirsən. Hər deyirsən, xeyri yox. İlk öncə sözü mən Nəsim bəyə verəcəm. Nəsim bəyə fikirləri deyəndən sonra biz yayımıza davam edəcəyiz inşallah. Nəsim bəy, xoş gəlsən. Xoş gəldik. Sağ olun. Hürriyyətçi kimi. Əslində mən bura xoş gəlməmişəm. Mən media fəaliyyətimə Hürriyyətdən başlamışam və o da ailə dəyişikliyi deyil. Ümumiyyətlə Azərbaycanda müstəqil medianın, azad medianın əsasını qoyan şəxs Sabir Üstəfanlı da Hürriyyət də Azərbaycan qəzeti ilə başlayan bu yolun davamı kimi ortaya çıxan bir media orqanıdır. Ona görə mən əslində yəni harda azad söz var, orada olmuşam. Bu gün də azad sözün və azad fikrin təmsilçisi və bunun başlanan şəxslərdən biri olan Sabir bəyin rəhbərlik etdiyi partiyadan. Yəni yer dəyişməmişəm o baxımdan. Bir daha təşəkkür edirəm bizə. Bir daha da verin dostlarımı salamlayayım Nəsim bəy. Bu çünki bizim bir artıq adət halını almış. Ənənəyə çevrilibdir bu. Bilal Əşbər bəy buradadır, Gülnaz xanım, Göyçaylı buradadır, Samit bəy mən salamlayıram, Rusiyadandır, Suqutdandır. Eləcə də bütün onun timsalında ölkə hüdudlarından kənarda yaşayan bütün həmvətənlərimizin hamısını salamlayıram. Faik bəy buradadır, Sona xanım buradadır, Salih Kərimov mən salamlayıram. Asəf İsmail Aqsaqqalımız burada, Fikrət Quluzadə Aqsaqqalımız burada, Şamil bəy dostumuz burada. Və bundan sonra boşlayacaq bütün dostlarımın hamısını salamlayıram. Nəsim bəy, buyurun sizi bura gəlməyə vadar eləyən məsələ nə məsələ? Buradan başlayalım. Mənim bura gəlməyə vadar eləyən məsələ həm qeyd etdiyiniz ki, mənim üçün ad olaraq doğma olan Hürriyyət adını daşıyan TV-də indi mənim baxışımdır düzgün, obyektiv və əsası olmayan iradların səsləndirilməsi ki, yəni mən düşündüm ki, hər halda milli demokratik düşərgəyə, azad sözə, demokratik düşüncəyə aid şəxslərdən bu şəkildə qeyri-obyektiv münasibət normal deyil və qeyd etdiyiniz kimi, konkret olaraq siz deyirsiniz bir neçə dəfə mən sonuncu çıxışınızı görmüşəm açıq. İki dəfə çıxışınızı. Hə, obisini görməmişəm və bu məni narahat edib bir Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycan istiqlalını sevən şəxs olaraq Sabir bəyi, inanıram ki, Sabir bəy bu vaxta qədər çox tənqidlərə, qərəzli və obyektiv tənqidlərə tuş gəlib və heç vaxt mediayla hər hansı bir etiraz filan dildə danışmayıb. Ona görə bunu mənim narahatçılığım kimi qəbul edin. Və konkret olaraq bildirmək istəyirəm, çıxışınızda Sabir bəyin Azərqaza ünvanladığı məktuba verilən cavabı toxundurmuşsunuz. Bildirim ki, 2020-ci ilin parlament seçkilərindən sonra Sabir bəy dəfələrlə Neftçalanın yol və qaz məsələsi ilə bağlı parlamentdə çıxış edib, bununla bağlı proqram sənədini təqdim edib və bu proqram sənədi olaraq Neftçalanın Mayak və digər kəndlərinə uzunluğu üstüsə haradasa hər ikisinin uzunluğu 70 kilometrə yaxın olan və illər ki yolu olmayan ərazilərə yol çəkilib, sadəcə bunlar mətbuata çıxılmayıb. Sonra qazın çəkilişi ilə bağlı müraciətlər olunub və sizin bildiyiniz kimi çəkilmiş qaz xətləri də
bu müraciətlərdən sonra olur. Mən indi o şəkildə də təqdim eləmirəm ki, Sabir bəy müraciət eləyib, dövlət ona görə qat çəkib. Hər halda... Zaten Ruslan müəllimin cavabında deyil, onu deyil. Ruslan müəllimin deyil ki, proyekt var. Yo, ama siz de təqdimatınızda elə demirsiniz. Siz de təqdimatınızda elə demirsiniz. Proyekt var, ama pulumuz olduğu da keçer. Sadece... Deputatın müraciət edilməsini bizim bu məsələ... Yo, ama bir deputatın müraciətinə qalarsa, bu qədər araşdırsaq, gəlin 2020-ci ilə qədər Neftçalanın deputatı olmuş Arif Rəhimzadənin məsələn, həmin müddətdə Neftçala üçün hər hansı bir müraciətini eşitmişik mi? Və, və parlamentdə 120-yə yaxın olmalıdır da millət vəkillərinin sahibəncə. Bir və araşdıraq görək bu şəkildə müraciətlər olun və siz orada çıxışınıza da bildirirsiniz ki, yəni bir neçə nüanslar var ki, doğrudan qərəzli baxışdır. Sabir Rüstəm xanımıya buna icazə verir. Mən sizə deyim, mən Vətəndaş Həmrəli Partiyasının mətbuat xidmətinin rəhbəri olaraq bunların içində olan ay ərzində onlarla vətəndaşların müraciətləri daxil olur və bu müraciətlər əsasında nazirliklərə, xüsusilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, ayrı-ayrı dövlət qurumlarına, rayon icra hakimiyyətinə, ayrı-ayrı regional qurumlara müraciətlər ünvanlanır və bu müraciətlərin bəzilərində müsbət həll olunur. Amma yəni mən hesab edirəm siz də fərqindəsiniz ki, Azərbaycan Respublikasının Milli Məclisinin deputatının işi həm də qat çəkmək, yol çəkmək, vətəndaşın problemini həll etdi, yəni yerdəki problemini həll etmək deyil və bunu da efirdən Sabir Rüstəm xanlı hansısa kəndə qat çəkilməsini özünün reklamı kimi təqdim etdi və burada da əkcana bir xüsusi irad bildirim ki, yəni bacısı oğlunun saytında. İnsan burada Sərdar bəy çıxış eləyəndə, onda da desin, nəmi Sərdar bəy öz qohumun efirində danışır? Desələr, mən narahat olmaz. Yox, axı baxış yanlışdır, narahat olmazsınız, amma baxış yanlışdır. Yəni, Sərdar bəy ölkədə bir partiyanın rəhbəridir, siz onun qohumu olduz olmadınız, onu efirə dəvət eləyə bilərsiniz. Həmin saytda Sabir bəyə aid hansı bir məlumatı və o məlumat təkcə orada çıxmayıb. Müsavat və digər saytlarda da çıxıb. Mən ümumiyyətlə, yəni baxışın, təqdimatın yerində olmadığını etiraz edirəm. Sonra məsələn, belə deyək də, hər halda mən hesab edəm siz dini baxışlara, dini mövqəyə məndən daha yaxın olarsınız. Allahın verdiyi ömrü onun izni olmadan kimsə alamaz və kimsə də bunun haqqında hökum verə bilməz. Və Əzrailin də gəlişinə hər hansı bir bəndənin arzu, dilək və ehtimal verməsi ümumiyyətlə küfür sayılır. Yəni, bunu da xüsusilə, hər halda çıxışınızda işləti... Bəli, demişsiniz ki, bir gün Əzrail gələcək və bunların hamısı bitəcək. Əzrailin gəlişinə necə ki? Bu hökum deyil ki o. Bir bəndə Əzrailin gəlir. Buna istəyirəm. Xeyr, xeyr. Siz əvvələ Sabir bəy haqqında danışırsınız. Yaşını bildirirsiniz və Əzrailin gəlişini bildirirsiniz. Bu artıq bir bəndənin, bir bəndənin ölümü haqqında biraz... Mən razı deyil. Vüqar bəy, hər halda çıxışınız oradadır və çıxışdan çıxan nəticə olur. Sonra bildirirsiniz ki, Sabir Rüstəm xanlı ya... siz özünüz bilərsiniz, mən sizin ifadənizi səsləndirdiyimə görə tamaşaçılardan özür istəyirəm. Göbəyi parlamentdə kəsilib. Əvvəla Sabir Rüstəm xanım müstəqillikdən sonra bir seçim parlamentdə iştirak etməyib. Yəqin ki, bunu unutmuşsunuz deyəndə. Ola bilər. İkincisi... Necə parlamentdədir Sabir Rüstəm? Sabir Rüstəm xanım 90-cı ilin parlament seçkilərində iştirak eləyib. 95-ci ilin parlament seçkilərində iştirak edib, 2000-ci ilin parlament seçkilərində iştirak edib və bunlardan biri də profesional seçkilər olub, yəni majoritar yox, yəni xatırlayırsınız. 2015-2020-ci illər parlamentdə olmayıb. Deməli, 90-cı il dolub. Bəli. Hə, zamana baxmaq istəyirsiniz. Seçaplamayın, mən sizə deyim 33 ildə, 33 ildən 5 il çıxın. 33 ildən 5 il çıxar. Bəli. İndi mənim dediyimdə qeyri-adi nə var? Göbəyi kəsilmə siz nəyə deyirsiniz? Əvvəla, Vüqar bəy, Vüqar bəy, uzun müddətdir mediyadasınız, yəni, mən sualınızı demədiniz göbəyi kəsilməkdən əvvəl, mən də cavab verim. Uzun müddətdir mediyadasınız, sözlə məşğulsunuz, sözlə işləyirsiniz, hər halda tamaşaçılarla hörmət xatirinə ifadələri bir qədər başqa cür seçmək olar, bu həm efirə, həm təmsil etdiyim media qurumuna, həm də tamaşaçıya hörmətdir. İkincisi də mən sizə deyim, bunu belə
tam inanla deyirəm, tam güvənlə deyirəm, istənilən adamla da mübahisə eləmə. 28 il yox, Sabir Rüstəm xanlı həm şəxsiyyətinə görə, həm tarixdə qoyduğu ilsə görə 280 ildə Azərbaycan parlamentində təmsil olunma haqqına malik şəxsi və bugün niyə? Niyə? Çünki bugün parlamentdə 5 nəfərin adını çəkərik ki, həqiqətən indi mən sizə bir sual verim də, siz bu millətin adını nə hesab eləyirsiniz? Yəni mənsub olduğunuz millətin adı nədir? Türk. Siz bu parlamentdə Türk millətinə vəkillik edə biləcək neçə şəxsin adını çəkə bilərsiniz? Türk millətinə vəkillik edəcək. Mən o parlamenti qəbul edəmirəm ki, qəbul edəmirəm. Vüqar bəy, parlamenti parlamenti qəbul etməyin. Mən sizə deyirəm ki, siz mənə sual verdiniz. Mən Türkçülükdən dəstə aldım. Mən sizə Ay Vüqar bəy, mən sizə deyirəm ki, siz bu parlamentdə bu millətə vəkillik edəcək gücə, təfəkkürə və rəyaliyyətə malik neçə deputat tanıyırsınız? Mən ümumiyyətlə o deyək tanımıyorum. Heç yox sanmıyorum. Onda siz bu vədə təbii ki... Azərbaycan xabirəsində qanunların hamı gəlir. Əvvəla, Vüqar bəy, Vüqar bəy, bax görürsünüz, təqdimat yanlışdır. Əvvəla parlament qiymət qaldırmır. Bu bir. İkinci, parlamentdə çıxan qanunda xalqın əleyhinə olmur. Parlamentdə çıxan qanunu yerlərdə icra edən şəxslər onu xalqın əleyhinə, yəni daha doğrusu qanunu düzgün icra edəmirlərsə, bu başqa məsələ. Qətiyyən, sən əliyə meyarları götürüb, Qarabağ uğrunda savaşanların meyarlarını götürüb faizlə, faiz nisbətini böləndə, bunun əlinə də dəstavuz verində ki, get faizlə 30% kimi şeydə bədənin itirməyibsə, hissəsə 30% ona üçüncü qrup vermə, 60 itirməyibsə, vermə, 90 itirməyibsə, o qanunu kim təqdim eləyir parlamentə? Fərqi yoxdur. Yox, elə deyil. Kim təqdim eləyir? Sosial təminat naziri. Sosial təminat naziri təqdim eləyir. İndi mən sizə Elə deyil. Sosial təminat naziri bu qanunu verir. Sonra da büdcəni verir və büdcəyə uyğunda o qanunlar da büdcəyə uyğun mənaşır. Yox, indi... Büdcənin sosiala nə adət var, qardaşım? Pensiya nə dər? Sən Qarabağ qarşısın, pensiyasını kəsirsən, sən əl qaldırsan burada, Sabir bəy. Yox, Vüqar bəy. Bax, görürsünüz, belə cümlələri sürətlə ifadə edirsiniz və o pəlçuvat yalanır ki, əvvəla heç kim orada hansısa Qarabağ qazısının pensiyasının kəsilməsinə səs vermir. Nəyə səs verir? Qanuna səs verir, qanuna səs verir və sosial təminatla, pensiyaların müəyyənləşdirilməsi ilə, əlilliyi ilə bağlı qanunda qüsur varsa, bu bütövlükdə, belə deyək də, bütün parlamentdə iştirak edən deputatların ünvanına tənqid və qərəzli tənqid söyləməyə əsas vermir. Əsas vermir. Çünki, Vüqar bəy, əvvəla siz parlamentdəki çıxışları dinləyin. Parlamentdə həm Sabir bəy, həm də bir çox millət vəkilləri dəfələrlə bu məsələni qaldırıb, hətta sizin xatırınızda hətta Sosial Müdafiə Naziri ilə Sabir bəy arasında bir konflikt də yaranmışdı, mətbuata qədər çıxdı ki, müraciətlərə vaxtında cavab verilmir. İndi siz deyirsiniz ki, heç bəli narazılıq var, bəli qanunlarda da problem var, amma bu demək deyək ki, heç bir deputat heç bir işlə məşğuldur. Mən də sizlərdən deyirəm ki, bir parlamentə, o 120 nəfərə neçə heyətə baxın, el məsələnin olduğu kimi sağma suma edin, ağla qaranı seçin, xeyirlə şəri seçin və ümumi şəkildə fikir deyəndə bir içindən də kimlərsə seçin. Bu bir. İçin... Meyarlarını gəlirəm. 270 mart məyənləşdirdilər parlamentdə. Sabir Mustafanlı nə iş gördü orada? Durub orada çıxına deməlidir ki, siz deyiniz o deyilsin, Türk millətin təmsil edir, mülkülərin istiqlası deyil, bütün bu statusları olan adam durub bir siz nə eləməliydi? Nə eləməliydi? Durub deməlidir ki, mən öz maaşımdan imtina edirəm, 8 minlə yuxarı maaş almayacağım, Azərbaycan vətəndaşa gəlir, ehtiyac verəcəmi 270 manat müəyyənləşdirsə, mən o 270 manata qanun olacaq. Bilirsiniz, əvvələ bu çox pafoslu və yox, bir də həmin 8 minlən o 2 həmin o Vüqar bəy, mən də sizə deyirəm, Azərbaycanda sözə görə, yazıya görə jurnalistlər tuturur. Çıxın deyin ki, mən buna itiraz olaraq efirini bağlayıram. Mən
Mətbuatda da, qəzetlərdə də manşet olan cümləçi olub. Biz ermənilərə qalib gəldiyimiz kimi, xalq olaraq, birlik olaraq, ermənilərə, erməni ordusuna, işğalçı orduya qalib gəldiyimiz kimi, bir gün korrupsiyonu məmur ordusuna da qalib gələcəyik. Yaxşı, bunu, Sabir bəy bunu deyəndə, efirdən Sabir bəyi təqdir edən, tərifləyən, nəsə bir söz dediniz? Ay ərzində nə qədər məktub göndərilir? Əvvələ o qanunları, yenə də deyirəm, o qanunları bir qədər də araşdırıb, qanunlardan daha çox qanunları icra edən şəxslərin nə qədər məsuliyyət daşıdığını, nə qədər belə deyək də xalqa yad düşüncədə olduğunu araşdırmaq lazımdır və həmin şəxslər də parlamentdə çox az bir kəsim tərəfindən də olsa dəfələrlə tənqid olunub. Və o cümlədən o tənqid edənlərin də önündə gedən şəxslərdən biri Sabir Rüstəm xanlıdır. Və sənə özü aid bir sual verir. Buyurun. Nəsimin Şərəxanlı. Bəli. Neçə ildə mətbuatdasan? 94-cü ildə. 30 il. Bəli. 30 il bir sənədə nə deməkdir? Bir igidin ömrü demək. Bəli. Kifayət qədər ciddi bir vaxt deyil. Aha. Yəni hər adam duruş gətirə bilmir. Azərbaycan mətbuatının bugünkü durumunda 30 il mətbuatda olmaq elə 30-cu sürgündə yaşamaq deməkdir. Bunu sən də görə bilirsən, mən də görə bilirsən. 30 ildə Azərbaycanda yaşamaq da çox günə bələbərdir, mətbuatda olduğunu olmadı. Mətbuat nə gündəndə? Bəli. Biz illərlə, aylarla az qalmışıq, maaşsız qalmışıq, küçələrdə qalmışıq, evsiz, eşiksiz, şəraitsiz, düz qədər. Bəli. Bir sən sual deyirəm, sən necə bunu partiya sədrinin müamili kimi deyirəm, aha. Ədalətli isə belirsən, ehtiyat meyarı 270 manat, Parlamentin deputatının maaşı isə 8500 manat. Bəli. Buna necə yanaşırsan? Mən sizə partiya sədrinin müavini kimi sual deyim. Müqəlləfəsiz, ha? Bəli, bəli. Son bir neçə ayda, son 4-5 ayda Vətəndaş Əməliyyə Partiyasının minimum əmək haqqı ilə bağlı, sonra müharibə veteranlarının təqaüdü ilə bağlı, daha sonra tələbələrə və az təminatlı ailələrə nəqliyyat güzəşlərinin və müəllimlərə nəqliyyat güzəşlərinin olması ilə bağlı bəyanatı və təklifləri verilib hökumətə. Yaxşı, müxalifət partiyası nə edəməlidir? Durubə çalmalıdır. Biz etirazımızı bildirib, buna etiraz olaraq bəyanat vermişik də. Yəni, siz onu efirdə vermişsiniz, demişsiniz ki, Vətəndaş Əməliyyə Partiyası, eşq olsun sənə, yaxşı ki, bunu səsləndirdin. Demişsiniz, deməmişsiniz. Bir dəqiqə, siz dediniz Vətəndaş Əməliyyə. Parlamentdə də bizim sədrimiz eyni mövqeyi deyil. Cənab sədr, ha. Siz 8500 mən istəyirəm ki, mənim dövlətimin və mənim millətimin vəkili heç bir maddə ehtiyac görməsin və vətəndaşım da görməsin. İndi bu rejim, bu korrupsiyonel komanda vətəndaşı ehtiyac içində saxlayır deyə millət vəkili də ehtiyac içində. Ona düşüncəm ki, maaşdan imkan olunmalıdır. Buyurun. Parlamentdə əməkdarların 8500 manata qaldırılmasının bir səbəbi var. Əvvələ bax, görsün, yəni yanlışsa, parlamentdə əmək haqqlar qaldırılmayıb. Onunla sıra belə olub. Deputatların nəqliyyat, benzin və digər xərcləri onlara verilən əlavə pul olaraq ləğv olunub.
Ve o ümumi, yani onsuz da bu pul bu miqdardaydı. Ve ümumi, yani artırılmayıb da. Valla düzü, başkalarının maaşı, başkalarının maaşlarını saymak sevmiyorum, deputatların da maaşıyla maraqlanmamışam. Sen mert var. Yok, niye maraqlanmalı? 8000'den yukarıda. Olsun, 10 bin olsun. 10 bin olsun. 10 bin. Azerbaycan'da şey müdürü var ki 20 bin kazanır. Milletvekili 10 bin kazanır da azdır. Milletvekili herkesten üstün kazanmalıdır ki diğer problemleri, diğer meseleleri qırağa deyip məhz milletin ve devletin 270 mağ ne yere az verir? Direkt az aldırdı. 270 mağ milyon mağ. Bana göre deyir ki, ahı 270 mağ parlamentte təsdiq olundu. 270 mağ devlet, bunu prezident müəyyənləşir, nazirə kabineti müəyyənləşir. Parlament milyon mağ haqqını müəyyənləşdirir. Etiraz edildi mi parlament? Parlament milyon mağ. Onda bura baxın. Onda siz her dəfə nazirdə hökumətin hesabatında deputatların onlara etirazlarını da dinləyir. Etiraz edəmirlər. Deyirlər minimal əmək haqqı qalxmalıdır. Deyirlər sosial problem var. Axı buna bax bir də deyirsiniz. Dönə-dönə deyirsiniz ki, deputatlar 270 manata əl qaldırır və düz demirsiniz. Mən yalan deyirsiz ifadəsini işlətmək istəyirəm də bunu nazirlər kabineti niyə ki efir var, tamaşaçılar var. Nazirlər kabineti və prezident müəyyənləşdirir. Bunu parlament müəyyənləşdirmir deyirsiniz əl qaldırsın. Ehtiyac meyarını kim müəyyənləşdirir? Ehtiyac meyarını nazirlər kabineti müəyyənləşdirir. 270 manat. Harda təxmin? Minimal ərzaq zənbilini nazirə qəbul etməyə nəşir. Mən sizə deyim. Harda qeyd etdən ki, təsdiqlənir? İnternetə gətirilmir? Xeyr. Xeyr, parlamentə nazirə qəbul təsdiqləyir. Minimal əmək haqqını da prezident müəyyənləşdirir ya artımı parlament təsdiqləyir. Birbaşa qüvvəyə minir. Parlament təsdiqləyir. Maaşların qaldırılmasını parlament təsdiqləyir. Nə vaxt təsdiqləyib? Deputatın maaşı. Yox, yox, bir də. Vüqar bəy, siz də, bu 125, bu 125. Vüqar bəy, Vüqar bəy, davamız nədir? Deputat niyə 8500 alır, yoxsa vətəndaş niyə 270 manat alır? Müəyyənləşdirin. Müəyyənləşdirin, bunu istəyirsiniz, bunu istəyirsiniz. Məhkum olundu buna görə. İndi deputata da sual edirəm ki, mən məhkum olunmuşam 270 manata vətəndaş olaraq. Sən kimdən 8000 manat almalısan? Gedir o sualı nazirə verin. Bu deputata da. Çünki onun 270 manatını deputat müəyyənləşdirmir. Nazir müəyyənləşdirir. Nazirə kabineti müəyyənləşdirir. Minimum əksi 300 manat olan dövlətin. Qəribə baxışınız var. Qəribə. Axı buna mən sizə deyirəm ki, bunu minimal əmək haqqının qaldırılmasını prezident təsdiqləyib. Minimal əmək haqqından danışmıram. Yox, bir dəqiqə. Və buna parlament səs vermir və minimal ərzaq deputatların əmək haqqı baxması məsələsi kim qaldırdı? O deputatların əmək haqqısı baxmadı, bir daha deyirəm. Onlara ayrılan ayrı-ayrı məbləğlər. Kim ayrı oldu, mən ayrıyım. Yox, onlar əvvəldən ayrılmışdı. Əvvəldən bax, sadəcə... Sənin vicdanını necə qəbul edirsən? 8 min alırsan mən 2 min. Vüqar bəy, çox qəribə adamsınız. Mən sizə deyirəm ki, vətəndaşın 270 manatından gəlin danışaq. Bir də gəlib deputatı çək. 270 manatı mən məhkum edir. Danışmağın faydası. Demək sizin. İndi mən səninlə çıxarıyam ki. Demək sizin probleminiz o 270 manat deyil. Önünə çəkdim, mən de üstü almaqdır. İndi mən sizə deyim. Siz. Əgər mənə rəvə görürsən, niyə sən əgər siz 2005-ci ildə azadlıq blokunda namizəd olmuşdunuz səhifələmirəmsə, onda deputat seçilsəydiniz, həm maaşını imtina eləyəcəkdiniz. Ən azından Vüqar bəy, imtina sözümü çıxdım orada. Vüqar bəy, qorxmadan Vüqar bəy, təmizlik eləyəcəkdə istifa edəcəkdiniz. Yox, Vüqar bəy, maaşınızdan imtina eləyəcəkdiniz. Əlbəttə imtina eləyəcəkdiniz. Niyə? 270 manat vətəndaşın pul alırsa, İndi mən sizə deyirəm, o seçicilər sizi seçib ki, istifa verəsiniz orada. Seçici onu seçib sən. Yox, sizi deyirəm hələ. Bəli. Yəni fərziyyədən danışırıq. Sizin necə? Haqqını, hüququnu orada. Elə siz bilirsiniz nədir? Parlament düşüncəsi, parlamentdə təmsil olunma bir dairənin problemi ilə məşğul olmaq deyil. Həmin parlamentdə partiya olaraq güclənirsən, gəlirsən, bugün parlamentdə yeni Azərbaycan partiyası üstün mövqədədir. Və onların da istənilən verdiyi qanunlar qəbul olunur. Siz neçə dənə yap deputatını tənqid edirsiniz, neçə dənə müxalifətdə olan deputatı tənqid edirsiniz? Hamısı, mən ümumiləşdirirəm. Olmur da. Sabir Üstəmxanlı ilə bağlı niyə dedim? Sabir Üstəmxanlı götürüb
Cəmaatın indiki vəziyyətinə baxdığında ki, mənim ailə üzvlərim getməlidir, VIP-dən keçməlidir, deməli. Mən bu məsələni sizin birinci deyim, yenə də yanılırsınız. Həmin müzakirə büdcə müzakirələri olub. Ondan bir gün qabaq. Əgər müraciət eləsəz, yəqin ki verənlər Milli Məclisin stenoqramında var. Sabir bəyin çıxışı olub, Neftçala ilə bağlı təklifləri olub, xüsusi olaraq vurğulayım o, Neftçala ilə bağlı təklifləri olub, müharibə veteranları ilə bağlı təklifləri olub və uşaq pulu ilə bağlı təklifləri olub. Sabahsı gündə deputatların, büdcədə nəzərdə tutulan deputatların sosial təminatı ilə bağlı məsələ müzakirə olunub. Və həmin müzakirə çərçivəsində də sadə deputatlara ayrılmış güzəştlərdən danışır. Amma bunu yanlış təqdim edirsiniz ki, büdcə müzakirə, mövzu deputatlara ayrılmış güzəştlərdir, həmin mövzu daxilində də danışılıb da. Nə var ki burada? Ay, Nəsim bəy, valla mənim də sənə sözüm yox. Yox, sözünüz yox deyəndə ki, məsələni bir araşdırmaq lazım ki, hansı şəkildə olub, bu fikir hansı müzakirədə ortaya çıxıb, ondan sonra təqdim eləmək olar. Sədr Mavin isən, Allahın əmək haqqı sədrin maaşından 20 dəfə aşağıdır. Yox, bilirsiniz, mənim... Hər adı sən, ədalətsizlik burada deyir. Əgər elədirsə, mən sizə deyim, ədalətsizlik başqa şeydədir. Mənim bu xalqın qarşısında xidmətlərim, Sabir Üstəm xanlığı xidmətlərindən 20-200 dəfə aşağıdır. Sən bir yazar kimi hesab edirsən ki, sənin xidmətin çox azdır. Yox, bu burada. Şeir yazmaq nə müxtəşir yoxdur indi. 90-cı ildə elədiyin qədər Cəmaatda niyə istəyirəm? Bu nə düşünəcək ki? Sən deputatsan, cəmaatda nə istəyirsən? O nə düşünəcək? O nə baxışdır ki? Kim seçir onları? Xalq. Hazır xalq seçir onları? Azərbaycan xalq. Yaxşı, sən alın. Nədir? Və kim seçir? Sən də gözəl bilsən ki, onu heç kəs seçmir də. Siz seç, bilirsiniz Sabir bəy, son seçiyidə neçə faizlə seçir? Neçə faizlə seçir? Və araşdırın da. Və durub ümumi havadan danışırız. Bir an, Sabir Üstəm xanlı son seçicilərdə ölkədə ən az səslə seçilən ikinci millət vəkilidir. Birinci səhv eləməmsə Razi Nurullayevdir. Bax. Hə. Və ikinci də Sabir Üstəm, ya bu qədər elə saxtakarlıqsa, elə Sabir Üstəm xanlı bir 70 faizlə seçilərdir də. Həmin seçki prosesində maraqlanır. Mənə nə var? Mən də oturub deyərəm ki, Vüqar bəy, yəqin ki, hansısa xarici təşkilatda maliyyələşir, hürriyyət TV. Gəlib o şəraiti görmərəm. Oradan çünki qəşək görünür də efir. Bəli, efir alə görür. Siz də elə görürsünüz burada. Siz də elə görürsünüz. Amma gəlib içinə girəndə görürsən ki, elə deyil. Qardaş, içinə girməm. Siz də mən almıram. 270 maaş. Siz də oturursunuz belə araşdırmadan. Və məsələn deyirsiniz ki, bir dəfə deyim də, məsələn, bir-bir özünü. Hə, öz kəndi ilə bağlı müraciət edib, ora qat çəkib, mən Neftçaliyə çəkmək. Elə deyil axı. Elə nə var ki, oturalım, xəbərə baxaram belə, sonra heç Google-da vurmalam ki, görün bu, bundan əvvəl deputatın hansısa müraciəti olunmu, Neftçaliyə görün bu, Kürd aşqınlarında Neftçaliyə əlavə su xəttinin çəkilməsi ilə bağlı Sabir bəyin çıxışı olubmu, su xətti çəkilibmi, elə bir dənə xəbəri götürürəm, ondan elə qəşək, deyil, milçəkdən fil düzəlib, elə qəşək təqdim edirəm, oradan tamaşaçı deyək, əhsən, gör nə yaxşı danışır. Geçimini açtırıyorum Nasim Bey. Buyurun. Parlamentte kabul olunan kanunların %90'ı Azərbaycan vətəndaşının əksinə, əleyhinə. İstər cərmələr olsun. Yuxarı Bey, vətəndaş bunu bilir. Albəttə bilir. Harada etiraz edib? Belə olasındadır ki, vətəndaş ancaq mənim efirimdən etiraz edir. Çıxıb orada etiraz edə bilir. Vətəndaşların etiraz emosiyasını öldürürsünüz. Danışırsınız, onların etiraz emosiyasını öldürürsünüz. Siyahuş nə olur orada sən kimi deyir? Deyir ki, vətəndaş narazı olsa, çıxar etiraz edir. Düz deyir də. Demirsiniz qanunlardan narazıdır vətəndaşlar? Demirsiniz qanunlardan. Mən dedim ki, narazıdır. Sən özün bilirsən, narazıdır. Mən qanunlardan yox, qanunları icra edən şəxslərdən nəinki narazıyam, narazılıq yüngül ifadədir. Amma qanunları icra edən şəxslərdə. Amma qanunları razıcaq. Ən ədalətsiz qanun belə icra olunanda ədalətli olar. Təki düzgün icra olunsun. Hətta Fironun dövründə belə qanunlar düzgün idarə olanda vətəndaş xoşbəxt olur. Təki qanun düzgün idarə olunsun. Binanın təməli yanlış qoyulanda o bina həməşə əsər. Küləh vuranda belə belə. Qanunlarla bağlı binanın təməlindən danışmaq olmaq. Çünki qanun... Təməl qanundur. Yox. Qanun icra olunacaqsa, hə
Her şey yerində olacaq. Tam əri tamamın üstündə olan idman var. İndi mən sizə deyim. Bilirsiniz nə qədər şəxslərin deyirsiniz ki, əlillik dərəcəsində bu hətta o qaydalarla belə nə qədər şəxslərin nahaqdan əlilliyi geri qaydırır. Və bunlar müraciət edirlər, məktub yazılır, bir dəfə yazılır, iki dəfə yazılır, üçüncü dəfə bir də baxır. İcra edəndə icra edən normal icra etsə. Hətta bu qanunlar belə vətəndaşı xoşbəxt edir. İcra edənlər rahat. Hətta bu qanunda. Bəli. Hər nəsə olsun. Gəl. Yəni bu qanunlar mürtəci qanunlardır. Qar bəy. Bax görürsüz. Bu qanunlar mürtəci qanunlardır. Bu qanunlar adam vətəndaşa heç bir faydası yoxdur. Siz stəkanı tam boş görürsüz. Mən deyirəm ki, stəkan yarıya qədər doludur. Amma boş deyil də. Siz deyirsiniz boş, amma bunun içində su var axı. Bu qanunlarda Azərbaycanda sərbəst toplaşma qanunu yoxdur. Var. İcra olunur. Olunmur. Demək problem haradadır? İcrada. Qanunda problem yoxdur ki. Azərbaycan konstitusiyasında nəsə problem var. Amma konstitusiya icra olunur. Türkiyə seçki haqqında mübahisə. Seçkiyə gəlməyən vətəndaş 100 manat, 100 dollar verməli. Bir söz deyim. Məsələn, bu gün sabah seçkidir. Mən yaşımın, başımın elə vaxtıdır. Mən Qarabağ döyüşçü. Mənim heç arada qeydiyyatım yoxdur. Vətəndaş, mən seçkiyə... Onu da nəzərinizə çatdırım dostlar. Nəsim bəy həm də Qarabağ döyüşçüsü də. Həm də son 2020-ci ilin döyüşlərində iştirak edir. Bunun qanunları deyə, qanun icazə verir mən necəsə qeydiyyata düşürüm. Amma qanunu icra edənlər var. Asan xidmətdən tutmuş, polisdə qeydiyyatdan tutmuş, JKM, məcəl istismar sahəsində. Onlar elə bir maniyələr yaradırlar ki, vətəndaş üçün. Bu vətəndaş qanunlarda qeydiyyata düşə bilmir. Mən yenə dedim, hətta bu qanunların düzgün icrası ilə Azərbaycan vətəndaşı xoşbəxt yaşaya bilər. O qanundan sizə görə hətta sözünü qalın kursivlə və döyüş arayana. Ehtiyac meyvə olan xalq heç vaxt bu qanunlarla yaxşı-yaxşıya bilməz. Yaşayar, bilirsiniz niyə? Gömrükdə monopoliya olmayacaq. O 270 manat nələrə təsir edir ama gömrükdə monopoliya olmayacaq. Nə bilim, adi bir tükana hansısa bir vergi müfəttişinin kənar müdaxiləsi olmayacaq. Nə bilim, işıqdan, qazdan gələnlər hamısı büdcə ola. Çünki qanun bunu deyir axı. Qiymətlər o qiymət nədir? Və niyə? Niyə? Çünki bana... Sizin qiyməti var mı? Niyə? Niyə? Cəmat nə? 270 maddan nə? Ona görə ərzaqda var ki, bahatır. Çünki monopoliya var. Qanunlar icra olunsa, monopoliya olmayacaq. Ha, qiymətdə deyirsən, yalnız sən bir dən bir gəpçədə 270 maddan olacaq. Yox, mən demədim. Mən sizə deyirəm ki, bu ölkədə qiymətlərin bu dərəcədə olmasının səbəblərindən biri monopoliyadır. Monopoliyanda olmasının səbəbi qanun deyil, qanun icra olunmamaqdır. Onu deyirəm sizə. Və siz deyirlər... Çünki niyə? Rəqabət haqqında məcərləni hələ bismillah eləyib, indi eləyib. Hətta o xildir. Sabir Üsləmxanlı 28 yıldır parlamentdə o da qanun qəbul olmasına nail ola bilir. Vüqar bəy, sizin Sabir Üsləmxanlıdan başqa probleminiz yox. Va? Nədir? Hamısı? Mən sizə deyirəm ki, problemin səbəbi var, icra edənlər. Ondan danışmırsınız. Bir də yersin, Sabir Üsləmxanlı mən sizə deyim. Sabir Üsləmxanlı bundan sonra da inşallah 28 yılda o parlamentdə oturacaq. O günə çıxacaq da onda laf yaxşı. Özünüz bilərsən. Çünki bu ölkədə hər bir seçicinin qürurla, şərəflə gedib səs verəcəyi 500 şəxs varsa, onun bir də Sabir Üsləmxanlıdır. Tam yanlış şeydə sən. İndi mən sizə o şeyi verməmişim ki, mən sizə eyni düşüncədə olacaq. Çox yanlış bir də. Çox vədi verməmişim. Zatən eyni düşüncədə olsaydı, siz mən problemin kökündən danışanda siz nə bilim, qeyri-nəzəri bir şeydən danışmazsınız. Mən sizə deyirəm ki, bu qanunlar icra olunur. Qanundadır. Mən sizə deyirəm ki, gəlin 270 vaadən doluna bilməyən vətəndaşdan danışaq. Deyirsiniz ki, deputat deyə 8500 saat. Deyirəm, gəl qanunlar... Əgər 234-1 və xulqanlığa görə sən əgər bir ildən 3 ilə qədər iş qoyursansa və yaxud da 6 ay nə qoyursansa maddədə boşluqlar bıraxırsansa qanunun hakim də tapdalayacaq, polis də tapdalayacaq, prokuror da tapdalayacaq. İndi mən soruşam, hansı qanunda yazılıb ki, polis, hakim, digəri qanunu tapdıyə bilər və cəzasız qalar? Hansı qanunda yazılıb? Sən boşluq qoymasa, mən tapdalım. Mən sizə deyirəm, hansı qanunda yazılıb ki, polis, hakim, yazılmıyıb, qanun bunu qadağan eləyib. Qadağan eləyib. Demək, qanun düzdür də? Yox. Qadağan eləyirsə, demək, düzdür. Boşluq qoymasa, sən girməm ki, sən... Demək, məntiq deyilən bir şey var. Mən sizə deyirəm, qanun qadağan eləyən şeyi, əgər icra eləyirlər və cəzalanmırlarsa, demək icrada problem var. İcrada problem var. Və qanun nəzərindən sonra, o boşluğun da sütçü yox. Amerika qanunlarına razısınız, normal. Ya İsveç deyək, deyək, normal. Amerikan qanunları bilmir, İsveçin qanunu bilmir. İsveçin vətəndaş köşbəxtdir.
xoşbəxtdir. Bilmirəm mən, xo, mən İsveçdə yaşamamışam da bilmirəm. Heç İsveç haqqında və yaxşı hansı ölkənin qanunları haqqında məlumatınız var? İsveçdən iki dostum var. Biri də yaxşıdır, biri də pisdir. Yox, hansı ölkənin qanunları haqqında məlumatınız var ki, yaxşıdır? Mən nə bilim, ha, mən hər ölkənin öz mentalitetinə uyğun qanunları olmalıdır. Məsələn, bu günlərin xırda elementar bir şey deyəcəm sizə. Deməli, müəllimlik hüququ haqqında qanun qəbul olunur şeydə, parlamentdə. Mənim hüququm pozulub. Durub getmişəm şeyə, nədir bu? Komitə vardı. Müəllif hüquqlarını, yox, müəllif qeydiyyatını, nə bilən, belə bir şey ora getmişsə. Getmişəm yani. Ora. Ha. Oranın baş hüquqşünası gəlib məndən danışır, rusca danışır. Mən də rusca bilmirəm. Əsgərlikdə öyrənmişəm, elə 3-dən 5-dən belə qırıldadıram yalanla. Dedim, gəl kişi, bu qanunda bu səhvdə axı. Bu şeyi sən boş qoyubsan burada. Ona görə adam yararlanır bundan. Mənə dedi ki, burada boşluq ola bilməz. Dedim, niyə? Bu qanunu özüm Rusiya qanunlarından kötütmüşəm qəbul. Rusiya qanunlarından, rus dilində bilən adam, Azərbaycan dilini bilməyən adam tərcümə edir. Verir, Azərbaycan parlamentində qəbul elətdirir. Onu gətirir, dürküşdürür camada. Cəmaatın belini qırla bundan. Füqar bəy, bir neçə ölkənin adını çəkdim və heç birində də əminliklə deməz. Dünyanın bütün dövlətlərinin qanunlarında boşluq var. Boşluq tapmaq olar. Və hər bir vətəndaş. Axtarsan tapmaq olar. Bax görürsünüz, bütün başınıza gələn əhvalatı dinləyirdim sakit şəkildə. Görürsünüz, ondan siz də məni dinləyin də. Və hər bir vətəndaş o boşluqdan, əgər qanunları icrasına, qanunların icra olunmasına nəzarət edən orqan olan məhkəmə və digər orqanlar normal işləyirlərsə, yəni icraçılar, vətəndaş öz hüquqlarını orada da müdafiə eləyə bilər. Siz heç bir halda hüququnuzu müdafiə eləyə bilməyəcəksiniz. Ona görə yox ki, qanun düzgün deyil. Ona görə ki, qanunları icra eləyənlər eləmirlər. Və həmin şəxsləri aparıb Amerikada qoysan, eyni situasiya yaranacaq. Nəsə, Nəsim bəy. Təşəkkür edirəm. Çox sağ olun. Bir də yəni cavab haqqı tanıdığınıza görə çox sağ olun və hesab edirəm ki, bir daha deyirəm, yad düşərgənin adamı hesab etmədiyimə görə mənim də iradlarımı səmmi qəbul edirsiniz və dedim gəl. Yox, iradlarımı deyirəm səmmi və mən də belə qəbul edirəm ki, sizin də Sabir bəy haqqında olan iradlarınız biraz da doğmalıq və uman yerdən küsərlər məsələsindən yaranan iraddır. Yaranan iraddır. Və görürsünüz, ortaq nəxrəcə gəlmək olur Vüqar bəy mübahisə eləməməkdən. Qudret Həsənqulyevdən o şey gözləmir. Yox, niyə ki, Qudret bəydən də gözləmək lazımdır. Fazıl bəydən də gözləmək lazımdır. Tahir bəydən də gözləmək lazımdır. Razı bəydən də gözləmək lazımdır. Gözləmək lazımdır. Çünki onların keçdiyi yol və bu gündə tutuqları mövqe mənə onu deməyə əsas verir ki, mən onudan işte gözləmir. Bə, gələn dəfədə onların partiyasından gəlib çıxıb eləyərlər. Mən qanunun gözləyirdim və gözlədim. 20 artıq bəhsidir Sabir bəy. Sabir bəy 28 il o parlamentdə o stolu zanit elədi, qardaş da bəhsidir. Və Sabir bəy Azərbaycanda Azərbaycan türk dilini qoruyan şəxslərdən biridir. Bu zanit sözünü dəyişək. Dəfələrlə ifadə edirsiniz. Bu zanit sözü rus dilindədir. Dəyişək. Amma bu məsələ burada bağlanmalıdır. Tabi yaş keçir, getməlidir, oturmalıdır öz yerində. Bu yaş, Sabir bəyin bu yaşında kiminsə siyasında gedib deputat seçilməsi, məncə yarışmaz ona. Sabir Rüstəm xanlı Azərbaycan Respublikası millət vəkili kimi tam öz yerindədir. Siyahı ilə əmin olun. Parlamentə gedirsənsə, mən onu yaraşdırmıram. Və valla başınıza gəlsin. Başqa nə deyim? Oldu, təşəkkür edirəm. Sağ ol, var ol cinə. Sağ ol. Nəsim bəy yola sağ ol.